Dekabrın 25-də Abdullah Şaiqadın Azərbaycan Dövlət Kukla Teatrı özünün sosial şəbəkəsində məşhur Fransa yazçısı Peronun nağlının motivləri əsasında hazırlanan Sehrbaz qadın tamaşasını nümayiş etdirəcək. 2011-ci ildən sənədləşdirilən tamaşanın quruluşçu reyxsoru Anar Məmmədov, quruluşçu rəssamı Rəvanə Yaqubova, bəstəkarı Cahangir Zülfüqarovdur. Musiqi tərtabatlı, maraqlı, rəngarəng, şən vəqqatlı bu tamaşada teatrımızlapaq aktyorlar Rəhim Rəhimov, Cəmilə Allahverdiyeva, Aygül Ağayeva, Cavid Dilman və başqa bizim aktyorlarımız rol alırlar. E, tamaşa ənənəvi e, mövzudadır. Təbii ki, burada e, sehrin, fitnənin, yalanın e, sona qədər gedə bilməyəcəyi, e, bu kimi mənfi aməllərin insana istər E, insanlara öz münasibətlərində istərsə də ümumilikdə e, özlərini həyatda e, reallaşdırmağa mane olduğunu göstərir. Çünki və uşaqlara, balacalara zəhmətsevərliyi, öz gücünə inanmağı, ağlı, iradəsi və e, dostluq, sadaqət, səmimiyyət kimi hisslərlə istənilən maneəni aşa biləcəyini göstərir. Deməli gəlir ki, pandemiya dövründə balacalarımız bu maraqlı mövzulu səhnə numurasından zövq alacaqlar qeyd edək ki tamaşa teatrının youtube kanalından saat 12:00-dan yayımlanacaq